Son dəqiqə. Vasif Talıbov hansı səbəbdən istifa verdiyi üzə çıxdı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub, like etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcəyik. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun istifası ölkədə şok effekti yaratdı. Naxçıvanda yüksək rütbəli məmurların həbsi Ali Məclis sədrinin əl qolunu bağlasa da, onun qapı arxasında saxlanılacağı gözlənilən deyildi. Buna görə də Naxçıvan xanının qəfil istifası ölkə gündəminin bir nömrəli hadisəsinə çevrildi. Vasif Talıbov vəzifəsindən istifa verdiyinə dair ərizəni dünən Naxçıvan Muxtar Respublikası Ali Məclisinə təqdim edib. Ali Məclis dekabrın 21-də keçirilən növbədənkənar iclasında onun istifasını qəbul edib. Naxçıvan Ali Məclisinin mətbuat xidməti Vasif Talıbovun istifasının səbəbini açıqlayıb. Mətbuat xidmətinin yaydığı məlumatda Ali Məclis sədrinin səhhətində yaranmış problemlə əlaqədar istifa verdiyi bildirilir. Deyə məlumatda bildirilib, Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.